İqtisadiyyat Nazirliyi yanında Antinhisar və İstehlak Bazarına Nəzarət Dövlət Xidməti əsassız qiymət artımının qarşısını almaq məqsədi ilə monitorinqləri daha da intensivləşdirib. Dövlət Xidməti süni qiymət artımına cəhd edilməsi ilə bağlı sahibkarlara xəbərdarlıq edir. Dövlət xidməti sahibkarların nəzərinə xüsusi olaraq çatdırır ki, nəzarət tədbirləri zamanı qanun pozuntusu aşkar olunarsa, qanunvericilikdə nəzərdə tutulan ciddi məsuliyyət tədbirləri görüləcək. Bu hallar üzrə cinayət tərkibli əlamətlər müəyyən olunduqda isə toplanan materiallar aidiyyatı üzrə hüquq mühafizə orqanlarına göndəriləcək. İstehlakçılar istehlak bazarında su istifadə və əsassız qiymət artımı halları ilə rastlaşdıqda bu zaman Antinhisar və İstehlak Bazarına Nəzarət Dövlət Xidmətinə 498-15-01 və 498-15-04 nömrəli telefonlar vasitəsilə müraciət edə bilərlər.